Konferansdan əvvəl tədbir iştirakçıları ümumili lider Heydər Əliyevin Xırdalan şəhərindəki abidəsini ziyarət edərək önünə gül dəstələri düzdülər, ruhuna hörmət və ehtiramlarını bildirdilər. Sonra Heydər Əliyev mərkəzində konferans öz işinə başladı və Yeni Azərbaycan Partiyasının yaranması ilə bağlı video çarx nümayiş etdirildi. Konferansın rəsmi sitəsində dövlət himni səsləndirildikdən sonra Yeni Azərbaycan Partiyasının Abşeron rayon təşkilatının sədri Bilman Vəliyev hesabat məruzəsi ilə çıxış etdi. Rayon təşkilatının sədri bildirdi ki, Ulu Öndər Heydər Əliyevin müstəqil Azərbaycanın memarı olduğu kimi eyni zamanda Yeni Azərbaycan Partiyasının yaradıcısıdır. Ümumili lideri Heydər Əliyevin nurlu zəkasından yaranan və Prezident İlham Əliyevin müdrik və qətiyyətli fəaliyyəti ilə güclənən Yeni Azərbaycan Partiyası ölkəmizin qurtuluş simvoluna, tərəqqi rəmzinə çevrilib. Bugün Yeni Azərbaycan Partiyasının Azərbaycan xalqı tərəfindən dəstəklənən, böyük nüfuza malik olan qüdrətli siyasi qüvvədir. Yeni Azərbaycan Partiyası öz ətrafında xalqımızın qabaqsız ziyalılarını, intellektual potensialını birləşdirmək baxımından cəmiyyətin alternativsiz partiyasıdır. Bilman Vəliyev qeyd etdi ki, Yeni Azərbaycan Partiyasının Abşeron rayon təşkilatı Respublikada ilk yaranmış təşkilatlardandır. 1993-cü ilin fevral ayının 22-sində təsis olunan partiyanın sıralarında 8000 nəfərdən çox partiya üzvü və 122 ərazi ilk partiya təşkilatını birləşdirən Abşeron rayon təşkilatı sıralarını ildən ilə genişləndirir. Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının 9-cu konferansından ötən müddət ərzində Yeni Azərbaycan Partiyasının nizamnamə tələbləri çərçivəsində fəaliyyət göstərərək partiyanın icra katibliyinin tapşırıq və tövsiyələrini böyük məsuliyyət hissi ilə yerinə yetirir. Rayon təşkilatının sıralarında 60% qadınlar təşkil edir. Çoxlu sayda gənc üzv də var. Təşkilat daxilində partiya sıralarına qəbul yüksələn xətlə davam etməkdədir. Ulu Öndərin dili ilə desək, Azərbaycan dövlət müstəqilliyi əbədi sarsılmaz, dönməz olacaq və Azərbaycan bugünkü gənc nəsli gələcək Azərbaycanı daha da yüksəklərə qaldıracaq. Bugün Ulu Öndərin gənc nəslinin qarşısında qoyduğu vəzifələr rayon təşkilatının hər bir gənc üzvünün şüarına çevrilib. Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının sədrinin hesabatından sonra nəzarət təftiş qrupunun hesabatı dinlənildi. Daha sonra Yeni Azərbaycan Partiyası rayon qadınlar təşkilatının sədri Təyyibə Hüseynova, Yeni Azərbaycan Partiyasının rayon gənclər təşkilatının sədri Elgin Hümbətov, Yeni Azərbaycan Partiya İdarə Heyətinin üzvü Milli Məclisin sədr müavini Bahar Muradova, Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov, Yeni Azərbaycan Partiyasının ölkənin ictimai-siyasi həyatındakı keçdiyi inkişaf rolu, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə qazanılan uğurlarda iştirakı barədə geniş söhbət açdılar. Qeyd olundu ki, Yeni Azərbaycan Partiyası ilk gündən ölkəmizin müstəqilliyinin qorunması, dövlətçiliyin möhkəmləndirilməsi, iqtisadiyyatın inkişaf etdirilməsi, demokratik təsisatların bərqərar olmasında siyasi flaqman rolunu öhdəsinə götürüb. Sonra Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova çıxış etdi. Rayon rəhbəri ölkəmizdə, eləcə də Abşeron rayonda əldə olunan uğurlardan, həyata keçirilən abadlıq quruculuq işlərindən danışdı. Abşeron rayon icra hakimiyyətinin başçısı konfransın əhəmiyyətindən danışaraq bildirdi ki, Yeni Azərbaycan Partiyası Azərbaycan siyasi partiyasında milli siyasi iradəni təmsil edən avangard siyasi qüvvə olaraq xalqımız ali mənafini özünün fəaliyyəti boyu dolğun ifadə etməkdədir. İradə Gülməmmədova Yeni Azərbaycan Partiyasının Abşeron rayon təşkilatının hesabat dövrü arasındakı fəaliyyətinin qənaətbəxş hesab etdiyini bildirdi. Sonra Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının 10-cu konfransının qətnamə layihəsi oxunaraq təsdiq edildi və təşkilatı məsələlər müzakirə olundu. Rayon təşkilatının tərkibi yeni şura və idarə heyəti, eləcə də nəzarət təftiş qrupu seçildi. Bilman Vəliyev yenidən Yeni Azərbaycan Partiyasının Abşeron rayon təşkilatının sədri təyin edildi. Sonda konferans iştirakçıları adından Yeni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə müraciət qəbul olundu. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.